Asan xidmətin 108 çağrı mərkəzi sərtləşdirilmiş karantin rejimində vətəndaşlara xüsusi xidmətlər göstərib. Məhdudiyyətlərin tətbiq edildiyi müddətdə siyasi, təbib, publik hüquqi şəxs tərəfindən təqdim olunmuş 200-dən çox dializ xəstəsinin Asan xidmətin 108 çağrı mərkəzi vasitəsilə müvafiq tibb müəssisələrinə çatdırılması təmin edilib. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 2020-ci il 14 iyun saat 00-dan 16 iyun saat 6:00-ədək Bakı, Gəncə, Lənkəran və Sumqayıt şəhərlərinin, Abşeron, Yevlax, İsmayıllı, Kürdəmir və Salyan rayonlarının ərazisində sərtləşdirilmiş karantin rejimi ilə əlaqədar bir sıra məhdudiyyətlər tətbiq edildi. Həmin bu məhdudiyyətlərin tətbiq edildiyi müddətdə siyahısı təbib publik hüquqi şəxs tərəfindən təqdim olunmuş 200-dən çox dializ xəstəsinin asan xidmətin 108 çağrı mərkəzi vasitəsilə müvafiq tibb müəssisələrinə çatdırılması təmin edildi. Asan könüllülərinin iştirakı ilə həmin şəxslər Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi yanında Bakı Taksi Xidməti MMC-nin xüsusi avtomobilləri vasitəsilə aidiyyatı tibb müəssisələrinə aparıldı və geri qaytarıldılar. Bundan əlavə, təcili yardımın kommunal xidmətlərin qaynar xətlərlə müraciət etməkdə və digər zəruri təxirəsalınmaz hallarla bağlı çətinlik çəkən 1650-yə yaxın vətəndaş 108 çağrı mərkəzinə zəng vurmaqla zəruri xidmət sahələri ilə əlaqələndirilib.